Salam, əziz izləyicilərimiz. Mən Feya yenidən sizinləyəm. Bu gün mən sizə toxunma oyuncaqlar təqdim edirəm. Ekranda gördüyünüz oyuncaqların bəzisi mənim özəl işimdir, bəzisi isə nümunə olaraq sizə göstərilir. Ekranda gördüyünüz bütün oyuncaqların hər birini toxumaq üçün sifariş edə bilərsiniz. Bir şey qeyd etmək istəyirəm ki, yalnız ekranda gördüyünüz oyuncaqlar deyil, hər hansı bir sevdiyiniz bir oyuncağı sifariş edə bilərsiniz və onu biz hazırlayıb sizə təqdim edə bilərik. Bugünkü videomda müxtəlif gəlinciklər, heyvanlardan ibarət oyuncaqlar və insana bənzər oyuncaqlarımız var. Lakin növbəti videoda hər hansı bir insanın simasına oxşadılmış oyuncaqları da mən sizə təqdim edəcəyim. Hər hansı bir oyuncağa sifariş vermək istəyirsinizsə, siz ekranda qeyd olunmuş nömrəyə yaza bilərsiniz, videonun altında rəy bölməsinə yaza bilərsiniz və yaxud da Instagram və Facebook adresinə yaza bilərsiniz. Eyni ilə kanalımızın adı ilə eyni olaraq Facebook və Instagram profilimiz var. Bir şey qeyd etmək istəyirəm ki, sizin körpələrinizi nəzərə alırıq. Bilirik ki, körpələr oyuncaqla yalnız əlləri ilə oynamırlar, həm də oyuncağı öz ağızlarına alıb ağızları ilə də oynayırlar. Bunu nəzərə aldığımız üçün Türkiyənin 100% pambıq sapı ilə oyuncaqlar toxunur. Müəyyən bəzi bəzək yerlərini nəzərə almasaq, əlbəttə ki, onlar bəzək olaraq başqa bir sapla toxunur, yenə də onun keyfiyyətinə zəmanət edirik. Lakin bizim oyuncaqlar ancaq körpələr üçün nəzərdə tutulmur. Eləcə də aksesuar kimi oyuncağı sevən, öz otağını oyuncaqla bəzəməyi sevən böyüklər də sifariş edə bilər. Ekranda qeyd olunan nömrənin WhatsApp-ına yaza və yaxud nömrənin özünə zəng edə bilərsiniz və videonun altında rəy bölməsinə də öz fikirlərinizi, suallarınızı, arzularınızı yaza bilərsiniz. Kanalımıza abunə olun, dəstək olun, bildirişi açıq qoyun ki, yeni videolar olan da sizə bildiriş gəlsin. Bizi izlədiyiniz gün, bizimlə əlaqə saxlayıb sifariş verdiyiniz üçün hər birinizə təşəkkür edirəm. Allah amanında. Mən sizinlə sağollaşdım, lakin videomuzu davam edib izləyə bilərsiniz, seçiminizi edə bilərsiniz. Bir daha təşəkkürlər.